Anama tərəfindən aparılan statistik təhlil göstərir ki, mina hadisələrinin 51 faizi azad edilən ərazilərə qanunsuz daxil olma zamanı, 26 faizi təmizlənmiş ərazidən kənara çıxma hallarında baş verib. Baş prokurorluqdan verilən məlumata görə, 10 noyabr 2020-ci il tarixindən keçən dövr ərzində mülki şəxslər arasında 71 nəfər mina hadisələrinin qurbanı olub, onlardan 44-ü yaralanıb, 27 nəfər isə həyatını itirib. Son günlər mina hadisələrinin artmasını nəzərə alaraq, əhali mina və partlamamış sursatlarla kritik həddə çəkilmiş azad edilmiş arazilere donuzsuz seferlerden çekinmeye çağrılır.